Rusiyalı keçmiş hərbçi pasportunu yandırıb və Xarkovu qorumaq üçün Ukrayna Silahlı Qüvvələrinin sıralarına qatılıb. Görüntülər Ukrayna Telegram kanallarında yayılıb. 2014-cü ildə Kırımın ilhaqından sonra Ukraynaya köçən hərbçi 5 il Rusiya Silahlı Qüvvələrinin quru qoşunlarında xidmət edib. Keçmiş hərbçi bildirir ki, Rusiyanın Ukraynaya qarşı başladığı hərbi əməliyyat soyqırımdır. Həmin görüntüləri təqdim edirik. Гражданин России, бывший военнослужащий. В данный момент вступил в тероборону города Харькова. В 2014 году из-за событий в Донецке я перестал жить в Украину. В данный момент это не спецоперация, это геноцид против украинского народа. Поэтому я не хочу принадлежность иметь к России, какому-то флагу. Хочу жить в Упасе. Слава Украине!